Hər kəs salamlayıram. Gününüz xeyirli, uğurlu inşallah. Bugün kısa bir video gene çekeceğim taksi fəaliyyətim haqqında. Demək, gecə saat 2-dir. Gördüyünüz kimi bir video çekmişim səhər, bir videonu da gecə çektim. İstəyirəm gecə olan iş barəsində xəbər vereyim. Demək, mən bugün işləyirəm Uber şirketinden 99.33 ile Get Taxi ve 91.11 189 ile hal-hazırda Çobanzade küçəsindeyim bu şadlıq evler olan tərəfdən hələ ki heç bir stabil sifarişi yoxdur. Mən indi açmışam şirketleri. Yəqin ki burada şadlıq evlerinde uca toylar məclisləri qutarıb saat 2:00-dan başladım fəaliyyətə. İstiqaməti üzü şəhərə tərəf gedirəm. Yəqin ki bugün həftən bazar gündür, sabah birinci gündür, yəni ayın 26-sıdır. Sabah qeyri iş gündür, hamı istirahat edəcək. Çox güman ki bugün şəhərdə iş yaxşı olacaq. Demək dostlar, ilk sifarişimi Uber şirketi verdi. Müştəri Qaraqarayev metrosunun yanındadır. Gördüyünüz kimi. İndi mən yaxınlaşacağım. Müştərinin hara getdiyini aparıb düşürdüb. Sonra çəkiliş edib sizə bir-bir təqdim eləyəcəm. Demək dostlar, mən müştərini düşürdüm Məhəmmədi dairəsinə. Harca 13-14 kilometr yarım yol gəldim. 3 manat 60 qəpik, ümumi 4 manat yazıb 3 manat 60 qəpik müştəri verdi. 4 manat isə belə deyək də 4 manatın qalan 40 qəpiyini isə şirkət ödəyəcək. Mən yenə indi şirkətləri bağlayıram. Açıram digər şirkətləri. Demək dostlar, Uber şirkəti yenə bir sifariş verdi 99.33 təminçinin. Demək mən Uber'i müştərisi verdi. Məndən hardasa belə deyək 1 kilometrdən az bir məsafədə gedib müştərini götürək. Demək dostlar, müştərini gətirdim, düşürtdüm. Hardasa 1 kilometr zat yol gəldi, 70 qəpik elədi. Ümumi gəlir 1 manatdır, 70 qəpik müştəri verdi. Yəni tam-tamdan müştəri 70 qəpik verdi, daha çox vermədi. 30 qəpik də şirkət kompensasiya edəcək. Yenə davam edək görək necə olacaq, sifarişdə necə olacaq. Kürdaxanı ərazisində iş zəifdir gecələr. Yəni fikir vermişəm, bayaqdan açmışam. Demək olar ki sifarişlər tam-tamına belə deyək, elə 1 manat 2 manat arası oynayır. Şəhərə getmiş, şəhər istiqamətinə getmək daha yaxşıdır. Mən indi tərpəndim elə, gedim görüm şəhərə. Əslində belə vaxtı, gecə vaxtı mərkəzdə daha sifarişlər daha çox olur. Sonra bayaq bir müştərimə sual verir ki, yəni bundan qabaqki müştərim sual verir ki, bəs şirkətlər məsələn qalan kompensasiyanı nə tər ödəyir? Kompensasiya balans şəklində atırlar sizə. Sonra belə deyək də onu həm çıxartma olur Uber-də, həm gediş eləmək, yəni gediş edirsiniz faizdən çıxılır. Bir də məndən sual verir, bir izləyicim sual verir, yadıma düşmüşkən qoyun onu da cavablandırım deyim. Bir izləyicim sual verir ki, bəs nətər olur səndə telefonda, bəyək mən video paylaşmışam. Sual verir ki, səndə telefonda həm Get Taxi var, həm 99.33 var. Get Taxi tam başqa application-dır, 99.33-ün balansında olan başqa bir proqramdır. 99.33 başqa bir proqramdır. Məndə ikisi bir telefonda eyni maşındır. Ayrı-ayrı xəttlərdir. Sadəcə olaraq biri Get Taxi üçündür. Yəni müştərilərin çoxsa onlayn
sipariş verir. Play Market'ten programı kesirtip sipariş verirler. Oradan götürür. Biri ise zenginler. 99.30 zenginler. Oradan götürür. Şehirden qıraqda olduğum için götürdüm. Bolt'u da açtım. Ümumiyyətcə ben çalışıram şehir istiqamette olanda Bolt'la Uber'den işlemeyeyim. Çünkü onlar değerinden de çok ucuz kıymet yazdılar. Görək. Dostlar, yenə 99.33 qəşən bir sifariş verdi. Termet körpüsündən masajının kuruğuna. Mən indi hal-hazırda Əzbiyovdayam. Amma gecədir, yollar boşdur. Sərf eləyə qeyb götürmək. Gedirəm müştərini dalayacağım. Demək dostlar, masajı Araz Market'in yanındakı müştərini düşürdüm. Düşürdən kimi də, xidməti sonlandıran kimi də yenə bir müştəri verdi. 4 manat 53 qəpik. Şəhər qayısından Azər Nəşriyyat mətbuata, mətbuat prospektinə sifariş verdi. Gedim müştərini götürüm. Müştəri məndən 2 kilometr yarım aralıdadır. Mən masajının kuruğundayım. Müştəri də xırdalanda qayın qabağındadır. Demək bu müştərini də düşürdüm. Demək gəldik Yasamalda mətbuat xidmətinə. Demək uje saat 3.37-dir. 3.37-dir. Gözləyirəm, açıram şirkətləri. Yenə görək nə sifarişlər olacaq. Uber açıram. Bolt'dan istifadə edəcəm. Bolt'dan istifadə edəcəm. 9111 9933 bütün şirkətləri açıram. Düzü gecə vaxtıdır. Gecə saat 4-ü qalıb uca 20 dəqiqə. İş zəif olur. Mən məsləhət ümumiyyətcə hər kəsdən məsləhət bilirəm ki, məsləhət vermək istəyirəm ki, çalışın gecə işləməyin. Bolt'da görsənməyən bir şey, gecə ərazi qırmızı rəngdədir. Bütün şirkətləri açıram. Gördüyünüz kimi uca 1 saat 40 dəqiqədə işləyirəm, sifariş zəifdir. Qıraqdan da qınayanlar həmişə düşünürlər ki, taksidə iş çox yaxşıdır. Taksidə bu dəqiqə indiki zamanda iş çox zəifdir. Dostlar, deməli saat üzə 4-də qalıb 15 dəqiqə. Bütün şirkətlərdə sifarişlər demək olar ki, bayaqdan yoxdur. Axırın sifariş 99.33 ilə götürmüşdür. İş zəifliyib üzə 91.11 189 sifariş verir. Bunu uzaqdan sifarişlər verirlər. Gördüyünüz kimi bütün sifarişlərə girəm yoxdur. Bolt'dur, Uber'dir, 99.33'dür, sifarişler yoxdur, artık ucu gecdir, mən də gedirəm evə. İnşallah gündəlik olarak, mütəmadi olarak çalışacağım videoları çəkeyim. Sabah 1 saat ancaq 99 ilə işləyəcəm, 1 saat ancaq 91 ilə işləyəcəm, 1 saat ancaq Uber ilə işləyəcəm, sizə videoları çəkib göstərəcəm. Kanalıma abunə olmamızı, videolarımı bəyənməyinizi sizdən xahiş edirəm. Çox sağ olun ki, məni izləyirsiniz. Çox sağ olun ki, dostlar, belə deyək də, yanımdasınız, mənə dəstəksiniz. Hər bir şəxsə, hər bir abunəçilərimə, hər bir kanalımı izləyənlərə təşəkkür edirəm. Sağ olun.